Salam değerli izleyiciler, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün müqbətdə yaşayan yoldaşları salamlayıram. Bugün gördüyünüz kimi Gəncə Qoyun Bazarına çəkilişimizə başlamışıq. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Sizin üçün gözəl bir video çəkəcəyik, baxarsınız. Qaqa, bu qoş kimindir? Sizindir? Neçə edirsiniz bunu? Yox, qoçu çəkir, narahat olma. Bir yaşı var? İki yaşı var. 750-yə. Gördüyünüz kimi. Neçəyə deyirsən bunu? 550-yə. Bir yaşı var bunun? 8 aylığındadır. Sağ ol qadam, sən nə tərsən? Bunun nə qədər əti var? Otur. Yəqin ki, ölsək var mıdır ola? Allah bərəkət olsun. Hərdən gətmirsən bunu? Bəhrəm bəydən. Bax gözəl. Xeyirli olsun. Neçə edirsən bunu atam? Qardaş qoydu getdi çək. Neçə edirsiniz qardaş bunları? Qiymətləri? Ha? 550-yə. Öz qapı heyvanınız olar. Xeyirli olsun. Bunun sortu nədir bu qoyunun? Qazaxıstan? Neçə edirsən onu? 650-yə. Balası var onun? Boğazda. Qiymət neçənci qadınadır o? Biri doğacaq. Bəbi çəpişləri neçə ilə deyirsən? Xeyirli olsun. Neçə ilə verdin? Ha? 113 manatla. Qazaxıstan boğazı. Qazaxıstan bir dənə verə. Hardan gətmirsən bu heyvanı? Gəncə şəhəri. Qarpov 35 qəpiyə, qarpov! Çapşar neçə edirsən qaqa? Sən dön. Farz etersen ne var ne yok? Kıymetler ne seynendi? Kalanını yoksam taytı bunlar. Boğaz ne sence karna? Birden dörde kimi. Bu duvarı ne seydiysen? 250 manat. Neçə baş heyvandır burada? Böyüm bazarın vəziyyətinə tərdir. Yaxşıdır. Xeyirli olsun. Salam ələküm. Bazar olsun. Qiymətlər? 160-170. Və o erkək neçədir? 350-yə. 350-yə. Balalısı var mı? Yoxsa? Neçədən, neçə baş heyvan var burada? 60-dır. 60. Elə bu da yox, yoxsa var qapıda? Nə qədər var? 70-80 dənə qapıdadır. 70-80 dənə qapıdadır. Neçənci qar nə qədərdir bunlar? Birdən tutmuş, 3-4-də kimi. 3-4-də kimi. Ünvan qəhrəman tərəfdən, salam olsun. Yəni kim istəsə, nömrəsini söyləsin. Allah elədir, bir tutursun, nömrəsini.
Deməli, Yevlağın mal binəsində gözəl heyvanlar, damazlıq heyvanlar gəlib yeni təzə. Videosunu paylaşacağım, bakarsınız. Bakın bunlar neçinci qarındır bu heyvanların? 1-2-3. 1-2-3. Qiyməti neçə iləndir? Qiymət 400 manatdır. 400-dən. Yəqin ki, boğaz olar bu heyvandan. Əsəriyyəti 1. Əsəriyyəti 1-dir. Neçə baş heyvandır burada, qədəm? 50 baş. 50 baş. Ümumiyyətlə, bazarda alıcılıq hansərdir? Keçən həftə yaxşı idi bu həftə? Keçən həftə. Elə bu da qapıda var. Elə bu da qapıda var. Nə qədər var? 70 başda qapıda. Cəmi 120 baş heyvandır. İndi 400-ə deyirsən, qapıya gələn olsa. Görmək yox, bunun nə zəmalar. Yəni bir qiymətdə bir şirinliyə eləyərsən mi? Nə qədər eləyərsən bir heyvanda təqribi? Baxır adamadır. Bir onluqdan, beşlikdən, 20-likdən nə keçərsən? Hərəsində 10 keçərəm. 390-la. Bizdən üçə kimi dedin? Çoxu bildir. Çoxu bildir. Sortları nədir? Sortu Qaradolaq da var, Beyləqan da var, Qaraxan da var. Qaraxan da var. Sağ ol qadın. Maşallah. Bunların qiyməti nəsə ilə də? Gözəl oğlan. 450. 450. 450. Bu balalı neçə iləndir? Şşşş, nesəniz qarındır? Allah xeyirli bazar versin. Bazar olsun, gözəl oğlan. Çox sağ ol, gözəl qardaş. Qiymətlər neçə iləndir? 400-dən neçə baş heyvanın var? Burada qapıda nə qədər heyvan? 140 baş. Bura ilə qapıya bir fərq qoyarsan qiymətdə? Yəni bir yol pulunda zalında kömək edərsən də yəqin ki. Allah xeyirli bazar versin. Neçənci qarındır buradakılar? Üçdən ayına yoxdur. Sağ ol, sağ ol, sağ ol.
Bazar olsun. Bu da sizindi. Ne sancı karındı burada şeyvanların. Ve bunlar balalar ne çeynendi? Ve buradaki ver. Seçtim. Derin ki boğaz olar. Balalı neyse demedi. Tamam tamam. Neyse? 30 tane. Değilsen 2 ile niye boğazdı bunlar? Hamısı boğazdı. Değerli izleyicilerimiz, videomuzu burada yayınlaştıracağız inşallah. YouTube kanallarımıza abone olup like vermeyi unutmayın. İnşallah güzel güzel videolar sizler için gelecek. Bugünlük Gəncə koyun bazarına bu kadar. Allah'a emanet olun, Allah sizleri korusun. Bizden çekip göstermek gelsin sizlerin boyuna. Burada Opşi Cəmi neçə heyvanın var? Kapıda var heyvanın? Neçə dənə? 70-80 dənə kapıda var. Buradaki qiyməti yoksa mayrı qiyməti o. Bahar. Eyni qiymətə verərsiniz. Xeyirli olsun. Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir, her birinizi hoş gördük. Gözel kardeşler, gözel insanlar. Bak belə 400 heyvandır. Yetik, yerim açmış. Bizi yerim. Ay maşallah. Gözel. Deməli, əlaqa nömrəsi 055-571-7157 WhatsApp-da yazın, videosunu ataq. Hal-hazırda arası bir durum aldı. Qiyməti belə kom 370 manat ama indi seçim olsa qiymət dəyişəcək. Ünvanımız Yevlax rayonunun Malbinə kəndindir. YouTube kanallarımıza abunə olub like verməyi də unutmayın. Buyurub baxa bilərsiniz. Baxın. Gəlin ona göz aldıraq. Kim istəsə onun da ala bilər, 20-sini də ala bilər. Amma qiymət fərqli olacaq. Qardaş, yəni 370 yox. Thank you.
Salam değerli izleyiciler, hər birinizin, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Gözəl qardaşlar, gözəl insanlar. Biz bu günləri Yevlax rayonunun Malbinə kəndində, bax belə, 400 baş sürü satılır. İçində bir 10 dənəsi balalıdır. Bir ona yaxın qoçu var, hal-hazırda. Belə kom vəziyyətdə 370 manat, amma indi içindən seçim olsa qiymət dəyişiləcək. Hal-hazırda gördüyünüz kimi asfaltla fermanın ərazisi 100 metrdir. Bu gördüyünüz magistral trasdır. Yevlax Bərdə yolu. Araqa nömrəsi 050-571-7157. Dörd yüz baş sürüdür. Maşınla da barter var, heyvanla da barter var. Deməli, gözəl qardaşlar, gözəl insanlar. WhatsApp-da yazın. Mən sizə heyvanın videosunu atım. Baxın. İçində qəşək bir kürə, iki kürə qoşlar var. Xam şişəkdir, həmin. Gördüyünüz kimi 400 başdır. Kim kom alsa ümidi də üstündə yollayacaq. Heyvanlara baxmaq üçün. Ümidi 10 dənə qoç var içində. Gördüyünüz kimi. Allah olsun. Girib o yüzdü, bu yüzdü yani heyvan. Görün ne güzel. Güzeldi, güzel bir sürüdü. Kardeş bereketli olsun. Görün ne güzel görünür. Hakkı güzel heyvandı. Allah bereket versin. İçində 10 dənəsi balalıdır, 2-8-dir, 10 dənə qoçu var. Belə kom 370-lə kom sonu. Amma indi seçim eləsəniz, biri məsəl üçün 10 dənə götürür 450-yə, məsəl üçün. İndi eləsi var məsəl üçün, biri 20 dənə götürür, baxır heyvanına da qardaş. Razılaşma yolu var. Dört yüz baş sürür, o yüzü bu yüzü yani atlıyor.